Hər vaxtınız xeyir olsun. Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Prezident İlham Əliyev və Bülfəz Qarayevin vəzifədən azad olunması haqqında sərəncam imzaladı. Bugün Prezident İlham Əliyev və Bülfəz Qarayevin vəzifədən azad olunması haqqında sərəncam imzaladı. Sərəncama əsasən Əbülfəz Mürsəloğlu Qarayev Azərbaycan Respublikasının Mədəniyyət Naziri vəzifəsindən azad edildi. Qeyd edək ki, Əbülfəz Qarayev 1994-2001-ci illərdə Gənclər və İdman Naziri, 2001-2006-cı illərdə Gənclər, İdman və Turizm Naziri, 2006-2018-ci illərdə Mədəniyyət və Turizm Naziri vəzifələrində çalışıb. 2018-ci ildə Azərbaycan Respublikasının Mədəniyyət Naziri təyin edilib. Rüstəm Üsubov bugün tutduğu vəzifəsindən uzaqlaşdırıldı. Onun yerinə isə Elçin Məmmədov, baş prokurorun birinci müavini təyin edildi. Rüstəm Üsubov bugün tutduğu vəzifəsindən uzaqlaşdırıldı. Onun yerinə isə Prezident İlham Əliyevin sərəncamı ilə Elçin Məmmədov, baş prokurorun birinci müavini təyin edildi. Bugün baş prokurorun digər müavinlərinin də adı məlum oldu. Belə ki, baş prokurorun digər müavinləri postuna Elmar Cəmalov və Nazim Rəcəbov təyin edildi. Nazim Rəcəbov həmçinin baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş dairəsinin rəhbəri vəzifəsində yerinə yetirəcək. Qeyd edək ki, bu təyinatlara qədər Elçin Məmmədov Lənkəran, Elmar Cəmalov isə Mingəçevir şəhər prokuror vəzifəsində çalışıb. Nazim Rəcəbov isə baş prokurorluğun kadrlar idarəsinin rəisi olub. Azərbaycanın energetika nazirinə də yeni müavin təyin edildi. Belə ki, Kamal Abbasov energetika nazirinin müavini təyin olundu. Energetika Nazirliyində yeni təyinat baş verdi. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamları ilə Nazir Mavini Gülməmməd Cavadov vəzifəsindən azad edildi. Onun yerinə isə Kamal Abbasov Energetika Nazirinin müavini təyin olundu. Bu barədə isə Energetika Nazirinin müşaviri Mətbuat Katibi Zəminə Əliyev açıqlama verdi. Bugün Prezident İlham Əliyev yeni icra başçılarının təyin edilməsi ilə bağlı sərəncam imzaladı. Sərəncam əsasən Elçin Adiloğlu Rızayev, İmişli rayonu Seymur Vaqifoğlu Orucov isə Ağstafa rayon icra hakimiyyətinin başçısı təyin edildi. Bugün Prezident İlham Əliyev yeni icra başçılarının təyin edilməsi ilə bağlı sərəncam imzaladı. Sərəncam əsasən Elçin Adiloğlu Rızayev İmişli rayonu, Seymur Vaqifoğlu Orucov isə Ağstafa rayon icra hakimiyyətinin başçısı təyin edildi. Qeyd edək ki, Elçin Rızayev bu təyinata qədər Yasamal rayon icra hakimiyyəti başçısının birinci müavini vəzifəsində işləyib. Onu da qeyd edək ki, Seymur Orucov millət vəkili Səttar Möhbalıyevin bacısı oğlu, sabiq deputat Şəmsəddin Acıyevin isə kürəkənidir. Xatırladaq ki, dövlət Təhlükəsizlik xidmətinin əməkdaşları mayın 5-də İmişli rayon icra hakimiyyətinin binasında əməliyyat keçirib. Prezident İlham Əliyevin mayın 6-sında William Acıyevin İmişli rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Milli Şurada növbəti ciddi istefa baş tutdu. Belə ki, hüquqşünas Namizəd Səfərov Milli Şuradan istefa verdi. İstefasının səbəbini Milli Şuranın video konferanslarının internetdə yayılan videolarla bağlı olduğunu bildirdi. Namizəd Səfərov istefasının səbəbini Milli Şuranın video konferanslarının internetdə yayılan videolarla bağlı olduğunu bildirdi. Namizəd Səfərov Milli Şuranın nüfuzuna başqaları tərəfindən deyil, özləri tərəfindən xələl yetirildiyini də qeyd etdi. Həmçinin baş verənlərlə bağlı dərin təəssüf hissi keçirdiyini vurğuladı. Buna görə həm özüm, həm də bəzi dostlarım tərəfindən siyasi oponentlərimizin ünvanına işlədilmiş yolverilməz ifadələrə görə hamıdan üzr istəmək məcburiyyətində qalıram, deyə hüquqşünas bildirdi. O qeyd edib ki, bütün bunları nəzərə alaraq yaranmış vəziyyətdə fəaliyyətinin Milli Şura tərkibində davam etdirilməsini qeyri-mümkün hesab edərək Milli Şura tərkibindən istefa verir. Qeyd edək ki, nalayiq ifadələrində yer aldığı sözü gedən videonun yayılmasından sonra Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Eldəniz Quliyev və Vətəndaş Həmrəliyi Partiyası Ali Məclisinin sədri Rafiq Manaflı da Milli Şuradan istefa verib. Yevlaqda Qaraçılar məhəlləsi adlanan ərazidə karantin rejiminin tətbiqini pozmağa cəhd edən sakinlərlə polis arasında baş verən insidentlə bağlı cinayət işi başlanıldı. Məhəllədəki hadisəyə görə isə 21 nəfər polis tərəfindən saxlanıldı.
Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zaydov məhəllə sakinləri tərəfindən onlara sayışı pozmamağı dəvət edən polis əməkdaşlarına daş atıldığını, nəticədə isə bir nəfər polis əməkdaşının baş nahiyəsindən xəsarət aldığını bildirdi. Həmin faktla əlaqədar Yevlax rayon prokurorluğunda Cinayət Məcəlləsinin 221-ci, xuliqanlıq və 315-ci, hakimiyyət nümayəndəsinə qarşı müqavimət göstərmə və ya zor tətbiq etmə maddələri ilə cinayət işi başlanıb. Cinayət işi üzrə keçirilən əməliyyat tədbirləri nəticəsində asayişi pozaraq aksiyaya cəhd göstərən 20 nəfər saxlanılıb. Hazırda həmin şəxslərin məsuliyyət məsələləri araşdırılır. Araşdırmanın nəticəsindən asılı olaraq hadisəyə hüquqi qiymət veriləcək. Başlanan cinayət işi üzrə isə artıq bir nəfər tutularaq məsuliyyətə cəlb olunub. Rusiya Daxili İşlər Nazirliyindən verilən məlumatda son illərdə Rusiya vətəndaşlığını alan azərbaycanlıların sayının getdikcə artdığı bildirilib. Belə ki, son 4 ildə 50 min azərbaycanlı Rusiya vətəndaşı olub. Rusiya Daxili İşlər Nazirliyindən verilən məlumatda son illərdə Rusiya vətəndaşlığı alan azərbaycanlıların sayının getdikcə artdığı bildirilib. Məsələn, 2019-cu ildə bu say 497,8 min nəfər olubsa, bu ilin ilk rübündə 161 mindən çox şəxsin Rusiya vətəndaşlığını aldığı, bunun da keçən ilin eyni dövrü ilə müqayisədə 2,5 dəfə çox olduğu qeyd olunub. 2016-cı ilin əvvəlindən 2020-ci ilin birinci rübünə qədər 49,7 min Azərbaycan vətəndaşının Rusiya vətəndaşlığını aldığı deyilir. Qeyri-rəsmi məlumatlarda isə hal-hazırda qonşu ölkədə 1,5 milyon Azərbaycan vətəndaşının işlədiyi iddia olunur. Dövlət İmtahan Mərkəzi imtahanların təşkili ilə bağlı qərar verdi. Qərar əsasən imtahanlar xüsusi sosial izolyasiya qaydalarına riayət edilməklə keçiriləcək. Dövlət İmtahan Mərkəzi Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrini nəzərə almaqla koronavirus infeksiyasının ölkə ərazisində yarada biləcəyi təhlükənin qarşısının alınması üçün görülən tədbirlərə uyğun olaraq imtahanları xüsusi sosial izolyasiya qaydalarına riayət etməklə keçirəcək. Dövlət İmtahan Mərkəzi Təhsil Nazirliyi və yerli icra orqanları ilə birgə Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin imtahan mərkəzlərində imtahan müddətində əməkdaşların və iştirakçıların sağlamlığının qorunmasına dair hazırladığı metodiki göstərişləri nəzərə alaraq təcili və təxirəsalınmaz tədbirlər görür. Belə ki, Dövlət İmtahan Mərkəzinin əməkdaşları Təhsil Nazirliyinin tabeliyində olan binalara yerində baxış keçirib. İmtahan üçün seçilən təhsil müəssisələrinin binaların sayı 2,5 dəfəyə də artırılaraq onların imtahan keçirilməsi üçün yararlılıq vəziyyəti yoxlanılıb. Hazırda imtahan iştirakçılarının sosial məsafə gözlənilməkdə, zallarda yerləşdirilməsi, imtahan mərkəzlərində sanitar qovşaqların, mexaniki və təbii havalandırma, işıqlandırma, həmçinin işçi heyətinin şəxsi gigiyenası ilə bağlı ümumi qaydalara əməl olunması istiqamətində işlər görülür. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.